Ukrayna Silahlı Qüvvələri növbəti dəfə Belqrada hava hücumu təşkil edib. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov məlumat verib. O bildirib ki, hücum zamanı 20 yaşayış evinə və 20 nəqliyyat vasitəsinə ziyan dəyib. Qeyd edək ki, bir neçə saat əvvəl Rusiya mətbuatında Belqrad vilayətində hava hücumuna müdafiə sistemlərinin işə salındığı və 20-dən çox partlayış səsinin eşidildiyi barədə məlumat yayılmışdır.